Siz işin içindəsiniz, daha yaxşı bilərsiniz. İndi biz kənardan izləyirik və verilən məlumatları izləyirik. Ona görə bəlkə müəyyən bir təzyiq ola bilər və yaxud gedişat gözlənilir bu öz yerində. Maraqlı məqam ondan ibarətdir ki, şərti sərhəddə baş verənlərlə, yəni Ermənistan silahlı qüvvələrinin təxribatları Azərbaycan ərazisində, Qarabağ iqtisadi rayonundakı qanunsuz erməni birləşmələrinin təxribatları ilə sanki koordinasiyalı şəkildə həyata keçirilir. Bugün daha bir xəbər yayıldı. Xocavənd istiqamətində olan qeyri-qanuni erməni birləşmələri səngərlər qazır, mühəndis işləri həyata keçirirlər və həmin proseslərə də Rus sülhməramları nəzarət edir, müşahidə edir onları qorumaq üçün. Yəni bütün bunlar, bu siqnallar, biz bir tərəfdə sülhdən danışırıq, amma digər məqamda sülhə qədər nə qazanarıq, qazanarıq düşüncəsi ilə müəyyən bir geniş miqyaslı təxribata yönəlmiş addımlardırmı? Yoxsa necə? Bunu başqa cür oxuya bilərikmi? Heç bir zaman Şəhla xanım, mən təxribatları istisna etmədim. Hazırki vəziyyətdə Ermənistan ordusunun durumunu nəzərə alsaq, bunu orta və kiçik miqyaslı təxribatları istisna etmirik. Halbuki bəzən kiçik və ya orta təxribatlar eskalasiyanın genişlənməsi nəticəsində böyük təxribatlara da gətirib çıxarar. Amma bu Ermənistan üçün keçən ilin sentyabr hadisələrinin təkrarlanması ilə nəticələnə bilər. Bunu onlar da çox yaxşı anlayırlar və nəzərə alırlar. Amma hamımıza məlumdur ki, Qarabağdakı silahlılar da Ermənistan tərəfindən idarə olunur. Əgər silahlı Ermənistandakı qondarma qrupunun müdafiə nazirinin dırnaqarası muavinini Ermənistanda mühakimə edirlərsə, bu o deməkdir ki, birbaşa olaraq Ermənistanın nəzarətindədir bu proseslər. İstəyir bu sərhəddə baş versin, istəyir bu Qarabağ konturları daxilində baş versin. Yəni rusların müvəqqəti nəzarətində olan ərazilərdən təbii ki, bəhs edirəm. Burada nəzərə almalı olduğumuz, diqqət yetirdiyimiz bir məsələ var. Kifayət qədər Ermənistan üçün ağrılı-acılı olacaq bir addımı Azərbaycan çox böyük uğurla atdı. Yəni Laçın sərhəd keçid məntəqəsi bağlandı. Bundan sonraki proseslər bir mənalı olaraq yalnız və yalnız erməni silahlılarının ərazidən təmizlənməsinə yönəldilir. Ermənistan tərəfi əgər sülh barədə bəyanatlar səsləndirirsə, biz dərhal onun qarşısında şərt qoymalıyıq. Qarabağdakı separatçı rejimi və orada mövcud olan erməni silahlılarının maliyyələşməsini dayandır. Ən azından, ən yaxın perspektivdə erməni silahlıların maliyyələşməsini Ermənistan dayandırsın. Erməni silahlılarının tərki silah edərək, yəni əlindəki silahlar Azərbaycan tərəfinə təhvil verərək, cinayət törətməyənlərin Ermənistana çıxarılması təmin olunmalı. Cinayət törədənləri isə Qobustan ilə tanışlıq prosesi başlamalı. Və bizim artıq önümüzdə qalan sülhməramlı kontingentin yarı müddəti qalıb, 2 il yarım. Bu müddət ərzində biz kifayət qədər geniş işlər görməliyik, geniş tədbirlər həyata keçirməliyik. O cümlədən Azərbaycana əhalini oraya qaytarmalıyıq. Amma bu istiqamətdə addımlar atılır. Ermənistan tərəfi maliyyələşməni dayandırmırsa, Rus kontingent üzərində düşən erməni silahlılarının çıxarılması məsələsini yerini yetirmirsə, Azərbaycan ordusu açıq şəkildə tarix verməklə bəyan etməlidir. Azərbaycan ordusu tutaq ki, iyulun 1-də və ya avqustun ən gecə 1-də Ağdərə istiqamətindən təmizləmə əməliyyatlarına başlayır. Əməliyyatı 2 həftə ərzində sərhəd keçid məntəqəsində həyata keçir. Alternativləriniz isə ərazini bu müddətə qədər silaha təhvil verərək çıxmaqdan ibarət. Belə bir bəyanatı güc strukturu rəhbəri və Xarici İşlər Naziri və yaxud da fərq eləmir, dövlət kimi zəruri hesab edərsə, o tərəfindən səsləndirilir və bu qrafikdə tam həcmdə addım-addım həyata keçirmək üçün bütün güc, imkan və potensialımız var. Sizi inandırıram ki, belə bir bəyanatın səslənməsi oradakı mövcud separatçı rejimin rəhbərlərindən tutmuş ən son silahlısına qədər hər birinə kifayət qədər ciddi müsbət təsirini göstərəcək. Bugün artıq biz Vardanyanın səsləndirdiyi fikirləri görürük. Ermənilərin qazdığı səngərlərə gəldikdə isə, baxın, bu zaten gözümüzün önündə baş verir. Biz bunları müşahidə edirik. Həmin o qazılan, səngər qazılan əraziyə qoşun yeritməliyik. Bu qədər sadə. Qoy orada Rus kontingent olsun. Onsuz onlar gözümüzün önündən aşağı yuxarı keçib gedirlər Laçın dəhlizində. Yəni onların da nəfəsliyi bizim əlimizdədir.
Həmin əraziyə qoşunu yeridirik, orada da yerləşirik, bitti getdi. Niyə bu qədər çox özümüzü yoraq, niyə bu qədər çox vaxt itirək? Onsuz da tez geç ərazilərə girməliyik. Bizimdir, təmizləməliyik oranı. Aydın.